Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülker Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Qafqazın şeyxi Allah Şükür Paşazadədən maraqlı açıqlama. Azərbaycanda heç bir məzhəb ayrı seçkiliyi yoxdur, deyib. Azərbaycanda analoqu olmayan məzhəb mehribançılığı mövcuddur. Məzhəblər arasında heç bir ayrı seçkiliyi yoxdur. Bunu Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadə deyib. O bildirib ki, bunun əsas səbəbi Azərbaycandakı din-dövlət münasibətləridir. Buna görə dövlətimizə, dövlətimizin rəhbərinə minnətdarıq. Qafqaz Müsəlmanları İdarəsinin sədri Azərbaycanda sünnilərlə şiələrin 30 ilə yaxındır birlikdə vəhdət namazı qıldığını da bildirib. Azərbaycanda şiələrlə sünnilər həmişə mehriban olublar, birlikdə namaz qılıblar. Mənimlə müfti Hacı Salman Musayevin birlikdə namaz qılmağımız da buna daha bir sübutdur, deyə o qeyd edib. Mərkəzi Bank 300 milyonluq notları hərraca çıxarıb. İyunun 20-sində Bakı Fond Birjasında Azərbaycan Mərkəzi Bankının həcmi 300 milyon manat olan qısa müddətli notların yerləşdirilməsi üzrə hərrac keçiriləcək. Hərraca çıxarılan 3 milyona yaxın notların hər birinin nominal dəyəri 100 manat, təvavül müddəti 28 gündür. Notlar 2018-ci il iyulun 28-sində ödəniləcək. Qısa müddətli notlar pul kütləsinin dövriyyəsi üçün maliyyə kredit siyasətinin əsas aləti sayılır. Notları ancaq banklar ala bilər. Putin Ermənistanın baş nazirini Azərbaycan prezidenti ilə tanış edib. Rusiya prezidenti Vladimir Putin Ermənistanın baş naziri Nikol Paşinyanı Azərbaycan prezidenti İlham Əliyev ilə tanış edib. Bunu Nikol Paşinyan Facebook səhifəsində dərc etdiyi video müraciətində bildirib. Futbol matçından sonra Rusiya prezidenti MDB ölkələrinin liderləri formatında kiçik bir qəbul təşkil edib. Tədbirdə Azərbaycan prezidenti İlham Əliyev də iştirak edib. Rusiya prezidenti bizi tanış etdi. Bu sadəcə tanışlıq idi. Heç bir müzakirə, məzmunlu söhbət və təmas olmayıb, deyə Paşinyan qeyd edib. Əhaliyə şad xəbər, pensiyalar artırılır. Azərbaycanda 2018-ci il dövlət büdcəsində pensiya və sosial müavinətlərin, ünvanlı sosial yardımın, təqaüdlərin, dövlət büdcəsindən maliyyəşən təşkilatlarda çalışan işçilərin əmək haqları üçün ayrılan vəsaitin məbləği artırılır. Bu barədə Azərbaycan Respublikasının 2018-ci il dövlət büdcəsi haqqında qanun layihəsində qeyd edilib. Qeyd olunur ki, pensiya və sosial müavinətlərin, ünvanlı sosial yardımın, təqaüdlərin, dövlət büdcəsindən maliyyələşən təşkilatlarda çalışan işçilərin əmək haqlarının cari ilin mart ayının 1-dən orta hesabla 10% artırılması və digər sosial tədbirlərin maliyyə təminatı üçün təsdiq edilmiş dövlət büdcəsində nəzərdə tutulmuş 384 milyon manatla yanaşı 2018-ci ilin yenidən baxılacaq dövlət büdcəsinin xərclərindən əlavə olaraq 128 milyon manat vəsait yönləndiriləcək. Prokuror Əli Abbasovun qohumuna 7 il iş istəyib. Bakı Ağır Cinayətlər Məhkəməsində güclü təsiri olan dərmanları qanunsuz satmaqda və vəzifə səlahiyyətlərindən sui-istifadə etməkdə təqsirləndirilən şirkət rəhbəri Natiq Qasımov, Xatirə İmam Əliyeva və Ayda Cəfərovanın məhkəməsi keçirilib. Hakim Əlövsəd Abbasovun icraatında olan prosesdə şahidlər dindirilib. Natiq Qasımovun qaynı kafedə kebabçı işləyən Natiq Mirzəyev deyib ki, şirkət onun adını açılıb. Etibarnamə vermişdim. Mən heç nəyə qarışmırdım. Natiq qazancdan mənə pul verirdi. Daha sonra məhkəmə istintaqı tamamlanıb. Dövlət ittihamçısı çıxış edərək Qasımovun 7 il, qadınlarınsa 4 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Azadlıqda olan qadınların məhkəmə zalında qandallanmasını tələb edib. Proses iyunun 22-sində davam etdiriləcək. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.